Bakışehir Dövlət Yol Polis İdarəsinin əməkdaşları Sabunçu rayonunda reyd keçirib. Qaydalara əməl etməyən sürücülərə xəbərdarlıq edilib və cərimə tətbiq olunub. Yol polisinin xüsusilə yay aylarında sürücülərə tövsiyələri var. Dövlət Yol Polisi əməkdaşları tərəfindən sürücülərə yol hərəkəti qaydalarına riayət etmələrindən bağlı dəfələrlə xəbərdarlıq olunub. Xüsusilə yay aylarında istirahət mərkəzinə üst tutan bəzi sürücülər öz həyatları ilə yanaşı başqalarının da həyatını heçə sayaraq sükan arxasında ya təhlükəsizlik kəmərindən istifadə etmir, ya da sərxoş halda əyləşir. Kimisi də avtomobilinə əlavə avadanlıqlar quraşdırır. Ancaq təəssüflər olsun ki, əyləncə məqsədi ilə edilən bu kimi səhvlər bir çox hallarda faciə ilə nəticələnir. Bu kimi hadisələrin qarşısını almaq üçün isə yol polisi əməkdaşları Respublikanın müxtəlif bölgələrində, eləcə də paytaxt ərazilərində reydlər həyata keçirir. Müşahidə edin, bunları köməkli göstərir. Belə ərazilərdə özümüzə nəzəmədə köməkli. Bakışehir Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Araz Əsgərli bildirdi ki, yol polisi yay mövsümündə təhlükəsizliyi təmin etmək məqsədi ilə gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək. Yolların hərəkət istiqamətinin istirahət zonalarına səfər edən şəxslər tərəfindən zəbt olunması, xüsusilə ticarət və istirahət güşələrinin qarşısında, eyni zamanda yollardakı təhlükəsizlik tədbirlərinin daha ciddi şəkildə riayət olunması, əlavə olaraq bu ərazilərdə olan şəxslərin spirtli içkilərin təsiri altında sərxoş avtomobilləri idarə etməməsi üçün tərəfimizdən mütəmadi olaraq çağırışlar olunmuşdur. Əməkdaşlarımız gücləndirilmiş qaydada yenə də ərazidə xidmətlərini davam etdirirlər. Araz Əsgərli onu da qeyd etdi ki, Bakışehir Dövlət Yol Polisi İdarəsinin əməkdaşları yay aylarında paytaxt ərazilərində həftə sonları, eləcə də gecə saatlarında mütəmadi şəkildə reydlər keçirəcək. Məhəmməd Hacızadə, Rüstəm Abdullayev, ATV Xəbər.